Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan Brüsseldə görüş keçirəcək. Bunu Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel öz Twitter səhifəsində elan edib. Vurğulayıb ki, görüş ərəfəsində gündəliyin bütün bəndləri üzrə dialogun davam etməsi və konkret irəliləyişin əldə olunması mühüm əhəmiyyət daşıyır. Avropa İttifaqı Cənubi Qafqazda sülh prosesinə sadiqliyini davam etdirir, deyə o bildirib.